Bravo, va belə ana. Sonra olasan bir dənə düzgün pas verəsən. Ana, sən də. Axı yaxşı ya. Yox. Sen zborda et bakacağım. Bravo. Bravo. Hallela Taili, hallela. El dayağı ondadır. 10 dəqiqə qarı oyunu dəş. Yoxda xı. Kim yoxdur? Məsələn biz onunla maç etdi. Ola bilməz olmasın. Bu nə bəladır? Ola bilməz getdi qardaş. Uzunluğu uzundu. Emin de Emin götürüb də təzə düzəldi. İndi dalda 2 qazdival qədər remont gedir, yavaş-yavaş düzəldi. Otu da təzə alıb. Yo, axşam istəyən olsa salacağam bura. Səhər MFL-dir. Baksan şu an ne söylüyor? Değilim ben. Böyle şartlar dün an oldu. Oy bile! Cabrail bizi uttu 14-5. Şeyde Kobra'da Hazari 14-3. Bugünküler... Ha? Bu pole uzundu, çok gol olur. Topsuz oyuncunun qabağına çıxmaq bloki ofka. Ara ver, mən dayanmışam. Ara tak taklanıyor. Ortaya bak açıldı. Yaxşı
Gel, gel, koşu. Geçeceğiz. Vur bile, üstünden. Üstünden. Bəxtiyar nə qədər qaldı? Hə, Bəxtiyar. Baxdı ortaya! Bəcə, yaxşı bax saatı, 8 ola bilməz. Məndə niyə belə yəsir? Ver vəziyyət. Ben de 3-4 dakika göstereyim. Emin komandalı ayır beye geldi. Bir de özün de baktı. Ağırda sana. Girme, girme. Sen hava mezarına adasın. Direkt babaya. Sam gələcək olar çəkinə. Özləri çəkənməzlər ax. Portuqaliyadır, ortasında bir şey olmalıdır. Bu rəssam çəkəcək. Yaşıl bir cəvandır, qırmızı çox. Dedim ya da Belarusa. Belarusda qırmızıdır, Portuqaliyada bardovudur. Bu bardovu qəyirdi, tünd bardovu. Thank you.
Kaça? Dik de gel. Hala mahtaba lan yanılıp.